Ukrayna silahlı qüvvələri Rusiya işğalçı qüvvələrini pusquya salaraq canlı qüvvə və texnikası ilə birlikdə tamamilə məhv edib. Şiddətli döyüşlərin getdiyi yer Nikolayev ətrafı olub. Qeyd edək ki, daha sonra Ukrayna qüvvələri əməliyyatları davam etdirərək bugün Nikolayev havalimanını düşməndən azad edib. Такая колонна техники противника. Давайте быстро оружие все забираем. Пулеметы, автоматы, гранатометы, все нахуй. Вон пулемет валяется, заберите пулемет. Вон. Блядь, вон. Боже. Где же, блядь? Там разбита вся колонна. Он все распиздованный. Не видно, что там были люди нахуй. Установка в Турана. Дышика така. АГС. Ага,